Bugün 3-cü ixtisas qrupu üzrə ali təhsil müəssisələrinə qəbul imtahanları keçirilib. Bakı, Naxçıvan, Gəncə, Şəmkir, Qazax, Axstafa, Sumqayıt, Abşeron, Mingəçevir, Şəki, Zaqatala, Bərdə, Ağcabədi, Göyçay, Kürdəmir, Şirvan, Sabirabad, Salyan, Lənkəran, Cəlilabad, Masallı, Quba və Xaçmazda təşkil olunmuş imtahanlarda 21.035 abituriyentin iştirakı nəzərdə tutulub. Buraxılış rejimin normal qaydada davam etdiyi. Müəllimlər nəzəti mənələ vaxtında gəldi, yoxlanıldı, içəri bıraxıldı. Sonra abituriyentlərin bıraxılışı başladı. Hər şey normal qaydasında, hamı maskada və hər kəs içəri daxil olanda əlini maskalandı, spirtlə dezinfeksiya elədi və onların gələn həm müəllimlərin, həm də ki abituriyentlərin temperaturları yoxlanıldı. Buraxılış rejimi vaxtında və normal olaraq başa çatdı. Qeyd edək ki, imtahanlar saat 10-da başlanıb. İmtahanların başlanmasına 15 dəqiqə qalmış, buraxılış rejimi başa çatıb. Mərahim Nəsib, Gülnar Muradova, Firdovsi Mərdanov, Baku TV.